Кибер! Beyqutları körpə yaşlarından tutub əhilləşdiririk. Saxladığımız bu quşların ən kiçiyinin 2 yaşı, böyüyün isə 26 yaşı var. Bu quşlar 25-45 il yaşayırlar. Qızılquş növündən olan beyqut, həmcinsləri qartal və şahindən daha da böyükdür. Dağların yüksəkliyində o vaxtaran beyqutlar, çiçək aratlar deyil, canavar, tülkü ovlamağa çalışır. Yayda çəkisi artıq olan quşlar, qışda çəkilərini azaltmağa çalışırlar ki, ovdaşmaq rahat olsun. Beyqutlar dağlarda 3000 metr yüksəkliklərdə, çöllərdə və meşələrdə, yaylaqlarda yaşayır. Gündəlik 1 və ya 1,5 kg ət yeməyinə baxmayaraq 5 həftəyə qədər az qala bilir. Qazaxıstan beyqutları beynəlxalq çempionatlarda da iştirak edir.